أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم بارئ الخلائق أجمعين الصلاة والسلام على رسول الله الأمين الذي سمي في السماء بأحمد وفي الأرضين بأبا القاسم محمد وعلى أهل بيته الطيبين الطاهرين واللعنة الدائمة على أعدائهم أجمعين بار الله بو نماز آخر نمازم در منم İmam Hüseyin Aleyhisselam'ın bugünlerinin halatıdır. Bunu merhum Dilriş-i Tebrizi yazıptı. Bar ilaha bu namaz ahir namazımdır benim. Bu boğazımdan akan kan destemazımdır benim. Çünkü etmiştim seninle ahd men ruzi ezel. Men verim canı bu çölde ey Huday lem yezel. Ettiğim ahde bugün de eylerem ya Rab emel. Bu guru lebler, bu hancar, bu boğazımdır benim. Eşk bezminde muhabbet nazının sermestiyem. Maksadım sensen. Küfeliler davet eledi deyir, beni tek koydu. Evvelden bilirdin. Maksadım sensen, ne ahli kufiye vabestiyem. Şoğu veslünden guru yer ca namazımdır benim. Muhammed ve Ali Muhammed'e salavat hediye. Söhbetlerimiz İmam Hüseyin'in öz mübarek dilinden onun kıyamının maksadı, gerezi ve ne üçün kıyam etmeğiydi. Siz hürmetli İmam Hüseyin aşıkları verdiği suallarla beni çok şad edirsiniz. Çokları dünen bugün bu neçe günde bir sual veripler bana. Başka cümlelerde, başka ibaretlerle ancak kökü birdi. Elə bil ki bizim bu mecliste çok adamlar birleşip bu sualı menden soruşur. Deyirler biz İmam Hüseyin Aleyhisselam'ın matemi gelende, mehrem olanda, bu mecliste olanda yüreğimiz çok yumuşalır. Her bir cür soruşup saysaydım bilmirəm 10 nefer ya 15 nefer. Mən öz beynimde, öz fikrimde, düşüncemde bunu bir sualda təsvir edirəm. Deyir burada İmam Hüseyin Aleyhisselam'la deyilende, okunanda Ebel Fezlin o siması bu meclislerde tersim olanda, Aliye Ekber'le atası İmam Hüseyin'in söhbeti gelende, o zengi John adında olan kulla Hüseyin'in mehabbetli danışığı bizim kulağımıza çatanda, bunların hamısı son anda canları çıkanda Hüseyin'e bakıp deyirler ki
Ya Hüseyin, bizim ağamız bizden razıysan, heç kəs ağlamır. Deyir, biz bunları oxuyanda, eşidəndə, bunların son sözləri budur ki, görəsən vəfa etdik Hüseynə ya yox? Sual budur ki, biz niyə buradan gedəndən sonra, 10 gün qutarandan sonra, həm Hüseyn yadımızdan çıxır və həm bu səfa səmimiyyət yadımızdan çıxır və həm bunları biz həyatımızda dirildə bilmirik. Bunun sirri nədir? Biri soruşur, mümkündür, onun sözü bu idi. Mümkündür, ağa, mənə deyəsən ki, sən sidqi dillə bura gəlməyibsən. İmam Hüseyn qapısına gəlibsən, amma niyyətin saf deyil. Onu mənə deyəndə ağlayır, deyir, and olsun Hüseynin canına, bura gələndə ürəkdən gəlirəm. Nə biri məni məcbur edir, bəzi vaxt buradan gedib evə çatınca saat olur 1, 2, səhərdə 6-da 7-də durub gedirəm. İşdən mürgüləyirəm, amma yenə də ürəyimdən də keçsə, gəlin başqa günlər kimi yatım, yata bilmirəm. Ürəyim bu məclislərdədir, amma fikirləşirəm, əgər o karvanda olsaydım, bu vəziyyətimdən karvandan bəlkə ayrılardım. Niyə belədir? Niyə belə olubdur? Mən sizdən xahiş eləyirəm, mən sizdən danışanı da dua eləyirəm. Bu gözəl sualları mənim də ciddi sualım olsun. Hamımızın ciddi sualımız olsun. Mən onlara deyirdim ki, siz demədən mən əvvəl günü burada bir söz dedim, onu bir də təkrar edirəm. Hər tək-təkimizi addi gündə 5 dəqiqə namaza, cəmaat namazına gətirmək mümkün deyil. Heç kəs qarşımızı almayıbdır. Amma bu matəm günləri gələndə kim nə deyir desin, kim nə duyur duysun, Hüseyni çox istəyirsiniz, Əbəlfəzi çox istəyir. Və Zeynəbin o tək qalan anı ürəyimizi parçalayır. Nə qissədir, nə hikayədir, nə nağıldır, nə duydurma qəhrəman yaratmaqdır. Bunlar hər nəyi yaradıblar. Sual qıssa budur ki, neyniyək? O zəngi con olaq. Qara dərili olaq. Hüseyn ona dedi, get buradan. O qara dərili belə gözəl gözü ilə baxdı Hüseynə, dedi, ağa, məni qovmaq lazım deyil ki. Mən bilirəm, mən hara Əkbərun hara, mən hara Əbbasun hara, mən hara Zəhra hara. Mən tək sizin bu dünyada çörəyizə möhtac deyiləm ki. Mən bu qapıya gələndə bildim ki, istəsəm əbədi diri qalam, gərək sizə qoğuşam. Məni qovma burada. Yıxıldı İmam Hüseyn əleyhissəlamın əyğına. İmam Hüseyn tutdu qollarından, dedi, qalx əyğa, başını qaldır. Tək sən deyirsən ki, bütün ərəblər babam Peyğəmbərə dedilər ki, Bilalı buradan uzaqlaşdır.
Dili de pelteydi. Eşhedü en la ilahe illallah diyebilmirdi. Derdi eşhedü en la ilahe illallah. Dediler peygamber bu azanı düz diyebilmir. Hazret buyurdu bunun si demeyi sizin şi demeyizden yaxşıdır. O canı inandır. O bütün hüceyreleri ilə deyir eşhedü en la ilahe illallah. O mənə verilən suallar budur ki bəs biz niyə belə ola bilmirik? Bu məclisdən çıxırıq, bir haram gələndə özümüzü yaddan çıxardırıq. Onlar Hüseyin'in sözün dedilər, eşitdilər və o sözü qəbul etməyi qanları ilə qol çəkdilər. Mən bir etiraf eləsəm yaxşıdır burada. O yolu mən də gedə bilmərəm. Çətin bir yoldur. O yol hər kəsin yolu deyil. Adnan deyil, unvanla deyil, paltarla deyil, qovmiyyətlə deyil. Amma alimlərimiz, şəhidlərimiz, qanı ilə alimlərimiz qədəmi ilə deyir. Ona, ya Hüseyin, kömək elə ilə qısa sənin bu qara giyənləri və layiq, səndən bir iki söz deyim. Bir məsəl deyirəm. Bu idmanları görürsünüz siz. Bir idmançı var. Bir idmanı sevənlər, həvəskarları var. O idmançılar bütün qabiliyyətlərin o idmanlarında bir anda həyata keçirirlər. Gənc çoxdur bizim məclisimizdə. Futbolu da çoxları sevir. Məcburam, misal vırıram. Deyirlər, Ronaldo yaxşı qol vırır. Bilirsiniz, biz yalnız onun gol vurmasını görüp zövq alırıq. Herkes onu sevir, futbolu sevir. Ama bilirsiniz, o golu vurmağa o ne kadar zahmet çekir, neçə şeye fikirləşir, onun treneri var. Deyir, gündə bebelə gerek yatasan, artık yatabilmezsin. Gərək bu qədər yiyəsən, gərək bu qədər içəsən, gərək bu qədər məşq eləyəsən. Deyir, olsun da özüm məşq eləyirəm. Deyir, yox, mən deyən kimi məşq eləyəcəksən. Qaçmağın gərək bu iskorosundan ola. Nə iti qaçacaqsan, nə yavaş qaçacaqsan. Özü də neçə dəqiqə qaçacaqsın. Könlün istəyəni yiyə bilməzsin. Könlün istəyən qətər məşqidən uzaq ola bilməzsin. O qıçım verir trenerin əlinə, qolum verir onun əlinə, o deyir qıçı belə eləyəcəksən, belə gedəcəksən. Əgər 6 ay bir ömr o trener deyən kimi eləməsə, o bir anda o qolu vura bilməyəcək. Bütün fənnilər bu cürdür. İstəyirsən aşıq olasan, aşıqlığın rəsmi var. İstəyirsən tələbə olasan, tələbəliyin rəsmi var. İmam Hüseyin əleyhissəlam və onun əshabı
Aşura gününde her ne mene güzelliğe layık idi, onun zirvesin, güzelliğin, cemalın, sefasın gösterdiler. Bile değil ki hiç kes yok idi. İnsan olan mevcudun seçilmişi 72 oldu. 3 olmadı. Olmayacak. Başka cür dolanak Hüseyin kimi ölek. Mümkün değil. Mümkün değil. Olmayacak. İmam-ı Hüseyin'i öldüren kimi yaşayak? Alver eliyek. Kazanak. Aile saklayak. İdman eliyek. Ama ölende İmam Hüseyin kimi ölek. Mümkün değil. Ne cür yaşayırıq o cür ölecek. Mümkün değil eksi. Ne ehsök onu biçecek. Kur'an'ın bir ayesi var. Bekara suresinin ilk ayesidir. Zalikel kitab. Bu Kur'an yüreğinizi açacak. Sizi ebedi yaşatacak. Bu kitap ki siz Müslümanlar hamuz qat'i bilirsiniz, onda şübhe yoktu. Hoden, bu sizin elinizden tutup aparacak insanlığın zirvesine sizi bahtever eleyecek. Hoden hidayet edecek. Hüseyin'e kavuşturacak. Ama kimi? Müttegileri. Müttegiler kimdiler? اَلَّذ۪ينَ يُؤْمِنُونَ بِالْغَيْبِ. Onlar inanırlar ki hayat yalnız bu dünya değil. Hakikat fakat bu dünyayı maddi değil. Geybe imanları var. Geyb o iki gözümüze görünmür. Biri kıyamet. O adam ki inanmır, ölenden sonra ben hesabat vereceğim, ondan ne ummak olar? Aslen o başka cür iş görse teaccüb elemelidir. O deyir dünya 5 gündü, o da hoş gün gerek geçe. Mantık budur. Ali aleyhisselam deyir Muaviye. Bir mektup yazıp der Muaviye, senle benim davam ozur ki onun oğlu Hüseyin, bu dediğim sözlerde bunu eksedir. Hammısı bir sözdür. Senle benim davam 5 gün hakimiyet üstte değil ki, senle benim davam düşünce davasıdır. Sen elebilirsen ki bu dünyanı yaradan Allah, yaranış şarhanasında bizi yaradıp katalogunda yazıptı ki, bu tarihte doğulup bu tarihte öleceksiniz. Siz bu dünyadan ne cür bacarırsınız istifade edin. Sen hele görürsen, ben deyir bu hilgetin katalogunu okuyanda gördüm böyle yazmayıptı. Yazıptı ki, sizi yaratmışam bu dünyada yaşayasınız. Ha başka dünyada burada ehdiyüzün mehsulun götüresiz. Sen ona inanmırsan. Ben ora yaşayıram, sen bura yaşayırsan. Sen de imtihan olursan, ben de imtihan olurum. Beni Allah imtihan edir, sen Muaviye ile. Mektubunda yazır. Der ki Ali, seni Muaviye ile nece imtihan edir?
deyir məni yaradıb, deyib gərək şərəfli yaşayasız. Əgər biri istəsə şərafətsiz yaşaya, vicdan qanununu poza, gərək qarşısında durasan. Əgər qarşında durmasam, zalimin qabağında durmasam, zalimin bırnın yerə sürtməsəm, bu dünyada kəsilmişəm, o dünyada bir şeyim olmaz. Maviyə, mən imtihana hazırım, imtihan verəcəm. Sənin imtihanın nədir? Maviyə, səni də mənlə imtihan eləyir. Allah deyir, səni yaratmışam, düz adamın gərək sözünə baxasan. Sən mənim sözümə baxmayacaqsan. Mənim imtihan vərəqəm sənsən, sənin imtihan vərəqəm mən. Mən bu imtihan vərəqəsini, bu testi düz verəcəm. Sənin qarşında duracam və yaxşı qiymət alacam. Sən eləyə bilməzsən. Qeybə mənim imanım var. Quran deyir ki, qeybə imanı olanlar və bu kitab onların əlindən tutanlar, o qardaşlar ki, sual veriblər, cavabı budur. Deyir, bu Qurana baxan bədbaxt olmaz. Quran hidayət edəcək müttəqiləri. Müttəqilər kimdir? Əlləzinə yu'minunə bil qeyb. Qiyamətə imanları var. O Allahı ki, maddə dəyi gözə görünmür, onun həqiqətinə imanları var. O qeybə aiddir. Burada necə? Və yuqimunə səlat. Namaz qılacaqlar. Hüseyn aşıqları, Əli sevərlər, Peyğəmbər ümməti. İtiqaddan sonra əvvəl namazdır. Haqqım yoxdur heç Hüseyn aşıqın qorxuzam. Amma borcumdur düşündüyümü Qur'anla deyəm. Namaz qılmayan Hüseynə ağlasa gözyaşı bir yerə çatar çatmaz. Nə deyim onun cavabında? Yox. Gözyaşı bizə namaza gətirsə baxtəvər oldu. Amma göz yaşına umud olaq namazı əldən qoyaq, heç yerə çatmayacaq. Haqqım yoxdur mən deyəm Hüseyn qapısına heç kəs gəlməsin. Amma Hüseyn buyurur ki, qiyam edirəm, can verirəm, Quran sözü dirilə. Bizim də borcumuzdur Quranı eşidək. Namaz nə deməkdir? Həqiqət-i namaz siviyazdır bəndə ilə Allahın arasında. Bəziləri burada, mən bu neçə vaxtı ki burdayam, gəlirlər, deyir, atam ölüb, ona bir Quran oxu. Biri deyir, mənim qardaşım ölüb, ona bir Yasin oxu. Biri deyir, nənəmin qırxıdır, ona Yasin. Bəzisinə deyirəm, özüvə bir Quran oxuyubsan indiyə qədər, gülümsəyir, deyir, yox. Deyirəm, adam qaranlığa gedəndə əvvəl gedər zülmətə çalıya düşər, ölər, sonra arxasıca onun işıq gətirərlər, deyir, yox. Deyirəm, bu Quranı gərək özümüzlə aparaq. Mən o qardaşa məsləhət biləm o bacıya ki gəlir, deyirəm gəl belə eləyək. Savabı anon olsun, mən bu Yasini sənin özü oxuyum. Gəl bundan iki kələmə örgəşək. Hüseyn ölməzdi əgər Quran bizim aramızda diri olsaydı. Hüseyni öldürməzdilər əgər biz namaz düz qılsaydıq.
Hüseyin'in ölmeyinin, şehit olmasının esas sebeplerinden biri namaz terk olması ya lağlağı ile kılınması oldu. Biri de haram yeğilmesi. Bu ikisi Hüseyin'i öldürmeye şerait yarattı. Kur'an değil namaz. Kur'an'ın bir ayesi var. Buyurur kıyamete çatana kadar ölenlerin orada ayrılırlar. Köylümüz isteye istemeye ölecek. Allah'tan hamımıza şerefli can sağlığı isteyirəm. Ne xeste olaq ne kadar ömrümüz var. Ali aleyhisselama deyirlər isteyin nedir? Çox istehleri var. Buyurur benim Allah'ım. Verdiği yavaş yavaş alacaksan. Senden isteyirəm. Benim canım birinci amanatın olsun ki menden alırsan. Böyle olmasın bir az dinim elimden gider. Sohra iflic olam. Sohra mühtac olam. Sohra belalar alına, bu nimetleri alasan alasan, ahirde canım yok. İsteyirsen alasan, eğer karar budur menden nimeti alasan, benim canım birinci nimetin olsun ki alırsan, istemirem burada birine mühtac ola. Allah Ali aşıkların ne mühtac ile ne giriftar ile. Ali aleyhisselam buyurur ki, bizim ruzimiz, kömeğimiz Kur'an esasında namazımızdır. Onlar ki cehenneme gedirlər, o bizden qabaq gedənlər inşallah heç bir üz getmiyəsiz. O ikincisi gələndə onun yerine deyir, ma sələkəkum fi səqər. Biz yaman günə qalmışıq burada. Bu otun içindeyik, cehennemdeyik. Sizi nə çəhdi gətirdi bizim yanımıza bu cehennemə? Kur'an buyurur ki, diyecekler, lem neku minel musallin. Biz başı daştılar, namaz kılmırdık. Eysan verirdik ama namaz kılmırdık. İstesek İmam Hüseyin kimi olaq, bir onun detallarından, lazım olan vesilelerinden, dileğinden, namazdır. Herdan Kur'an deyir. Gerek namaz olan. Namaz kılmayan deyir, cehenneme gidecek. Tabi ben ne cür gizliyim? Namaz kılmayan İmam Hüseyin əzadarının hatırına değmesin. And olsun Allah'a, siz Hüseyin'i çok istediyiniz kimi, ben de sizi çok isteyirim. Gölüm isteyir bu gözyaşlarıyla beşte gidek. Göz yaşı namazı əvəz eləməyəcək. Eləməyib. Bəli. Allah Hüseyin'in qanın isti qoyubdu ki, azan, hezən, yoldan çıxan, dairədən çıxan, quruqdan itən Peyğəmbər ümməti gələ Hüseyin dalğasında dənizə qoşula. O göz yaşı bizi namaza koşar. Namaz nedir? Namaz odur ki peygamber buyurur bu dünyada çok bela çektim. Amma ne vaxt yoruldum. Es-salatu qurratu eyni. Gözümü işıqlandırdı namaz. Kur'an mənə dedi yorulanda istəinu bis-səbr və salat. Dinsizin malıyla size yardım olmaz deyir. Kur'an deyir. Hakikati diriltmekte kömək alın. Neden? İsta'inu. Dözümüz olsun, hak yolda. Eğer bir futbol oynayan isteyir gol vura, gerek məşkeliye. Gerek dözə çətinliyə.
olmaz Hüseyin megamına gitmeye, haram karşımızda olanda dözmeyek. Vacib emeli yerine getirende diye yorulmuşam. Kısa bir söz deyim. İslam dini ve kanunları markette olan mallar, materyaller değil. Biz girek ora, orada olanlar diyeler bundan da götür diyesen yok. Onu istemirim. O hoşuma gelmir. Diye bes bu, der ondan da hoşum gelmir. Der neye gelip sen, der hangisinden hoşum gelse. Bazı Müslümanlar ele bilirler dinin kanunu, aptekteki dermanlar yahut bu marketlerdeki mallardı. Hangisinden gönlümüz istese götürek. Deyirler benim aziz bacılarım, sen yaxşı dindarsan, Zeynep-i Kobra selamullah aleyha bir bela çehdi heş haray salmadı. Ve düşmenler de onu esir aparanlar da değiller ki onun hicabına tokunmadı. Bir neferin üreğinden belki keçti ki bunların birinin leçeğine el ata dedi bu işi görmeyin. Bu kırmızı hat. Bizim saçımızı gerek hiç kes görmeyin. Gerek bunu hiç kes görmüyor. Diye der dindaram, namaz kıllam, dine kurban olum, saçın der yok, ondan hoşum gelmiyor. Oğlana İmam Hüseyin ağlayır, tamam işlerin görür, ne ayırır, ne inir, ne ayırır, işine bir iş gelir ki gerek orada haram ediyor. Der bu olmasa olmaz. Yok. İslam dini hükümleri bir profesör misaldı da bunları deyirik. Onun yazdığı resepti, onun bazı dermanları şirindi. Bazısı acıdı, bazısı çetindi. İstesek sağlam olaq resepti bütün dozasıyla kabul eləməliyik. Eləməsök elə bir anda qutarır gedir. Bu namaz bizi Hüseyin'e koğuştura bilər. Elbette bizi bu namaza getiren biri de Hüseyin'e ağladığımız gözyaşı olar. Bu namazı neçə yerde bunlar qanlarıyla bize tapşırdılar. Ali aleyhisselam muharebelerin birinde hasre düşmüştü. Her yerden hücum olurdu. Birden bir nefer ki Ali'ni Ali kimi tanıyırdı, istemirdi Ali'ni öz duygusu kimi kabul eliye. Bu cümlelerde benim məqsədim var. Bazılarımız isteyirük biz azizlerimizi öz duygumuz kimi. Hüseyin gelip, Ekber gelip, Əsğər verip, Qasim olup, Abbas olup bizi kaldıralar məqam-ı mənəviyə. Biz əza saxlayanlar bəzi vaxt özümüz qalxa bilmirik. Onları dartıb gətiririk aşağı. Özümüzdən bir Əkbər düzəldirik. Özümüzdən bir Qasim düzəldirik. Biz bilirik yeni yetmələr, anaları yer, ay bu gənc olaydı, bu evlənəydi, belə olaydı. Öz duyğumuzdur da. Başlayırıq bir dənə Qasim düzəldirik ki, istəyirik ona bir dənə toy eləyək. Bunun mənası budur ki, onlar can verdiler, biz qalxaq güve, bizim qanatımız olmadı, qolumuz olmadı, onlardan aslanmışıq, dartırıq özümüz kimi eləyək. Hara çatabildik biz bundan. Biz ora getməliyik. Qur'an deyir, ta'alav, gəlin üstə. Hüseyin deyir, gəlin üstə. Biri geldi, o kızgın dövüş vaxtında bilirdi ki Ali neyi sevir. Dedi, ağa xəbərim var namaz vaxtıdır. Biz
biz sine vuranda, meclisimiz olanda ağır gelir meclisimizi pozak namazı kılak. Çok çetin gelir bize. Diyor ki kararımız budur da. Onlar can verende deyirdiler namazı kılak ölek. Bazı alimlerimiz deyir namaza demeyin benim işim var. İş üze deyin benim namazla görüş vaxtımdır. Gözleyir beni. İmam Hüseyin Ali Aleyhisselam orada bir nefer var idi. Gördü ki biri Ali Aleyhisselam'ın bizim başa düştüğümüzden başın kattı. Muharebeden fikrin yayındırdı. Onu tuttu silkeledi dedi bu sözün vaktiydi. Şimdi ne namaz vakti? Ali Aleyhisselam eşitti. Dedi biz muharebe ediyoruz ki namaz diri kala. Namaz kılmıyoruz ki muharebe edek. Biz aslen ölürük namazdan sarı. Yok evvel namazımızı kılak. Ta gelir aşura olur. Dövüş olur. O gün iki kardeşi dedim, iki emoğludular. Ebu Sumami Saidi var. Geldi İmam Hüseyin Aleyhisselam'ın yanına, o dövüşün kızgın yerinde. Çoxu şehit olmuştu. İmam Hüseyin de yavaş yavaş yalguz kalırdı. İmama dedi, ağa namaz vaxtıdır. İmam Hüseyin Aleyhisselam onu bir dua eyledi. O dua bizim de duamız olsun. Amin. Bu adam elə ki İmam Hüseyin Aleyhisselam'a dedi ki zekar tessalat namazı yadıma saldım bu çetin vaxta. Cealekellah Allah kıyametin gününde seni o namaz kılanlar ki yüreğinde Allah hemşe diri olup o namaz kılanlardan eylesin. Amin. Duaya bak. Tek demir namaz kılan. O namaz kılanlar ki Allah onların yüreğinde diridi seni Allah o namaz kılanlardan eylesin. Amin. Dedi ağa bilirsen namazı kılandan sonra tez gayetti. Dedi ya Ebu Abdillah. Hayatımda arzum buydu ki bu dünyada son namazı senin arxında kılan. O arzuma çattım. Ama bir xahişim var. Çok nigeranam. Görürüm gedirlər bir-bir. Tek kalırsan. Təsəvvür eləyəndə ki, hamı şehid olub, tek kalıbsan, xeymələri və hücum olur, nəfəsim kəsilir. Xahiş eləyirəm. Bizim dilə gələn vaxtını tuttum, namazı yada saldım. Ona görə birinci ölən sənin yolunda istəyirəm mən olam. İmam Hüseyin'e belə dedi. İmam Hüseyin Aleyhisselam buyurdu ki, təqəddəm, buyur, sənə layıqdır. Get, ən qəribən biz də sənə çatırıq. Çox aramız olmayacaq. Amma bilirsiniz bu, Ebu Sumami Said'ini kim öldürdü? Bir nefer var. Qeys ibn Abdullah əmisi oğludur. Bu ki deyirəm seçir, aşura qatdı, hamı adamları qatdı bir-birinə təzədən seçdi. Pasportdakı qohumçılıqları vırdı kənara, bir dini həqiqət qohumçuluq yarattı iman adında. O iki Həmdan qohumundan iki əmoğlu gəldilər İmam Hüseyin'in yanına. Dedilər ki, ağa bizi tez bu meydana yolla. İkisi də getdi şəhid oldu. O iki əmoğlu, bunlar da iki əmoğludurlar. Biri Əbu Səmami Saidi idi. Biri de Qeys ibn Abdullah Saidi idi. Buradadır ki o qovmiyyət, milliyyəti İmam Hüseyin Aleyhisselam hamısını dəyişdirdi. Amma sənə qurban olaq ya Əbu Abdullah Hüseyin.
Elə ki, Əkbər, Əsğər, bu əshab hamısı getdi, daha bir nəfər qalmayıbdı. İmam Hüseyn əleyhissəlam təkdi. Atı dolandırdı, getdi xeymiyə tərəf. Dedi, ya Oxta, ya Zeynəb, bacı Zeynəb, neçə gündür mən eşidirəm, əl ətəş, susuzuq, yanırıq eşidirəm. Su gətirməyə gedənimiz var idi, olmadı. Bilirəm ki, o balaca sütəmər balamızdan neçə gündür anasının döşündə su içməyib, sütü yoxdur. Onun da dodağı partlayıbdı. Onu gətir, mən onu bir görüm. O sütəmər uşağı gətdilər Əsğəri. İmam Hüseyn əleyhissəlam xeymənin qabağında belə uşağa baxır. Onun quru dodağına baxır. Gözündən su yaş gəlir. Belə uşağa baxdı, üzün tutdu düşmənə tərəf. Dedi, Yaqub, ay na insaflar, na müsəlmanlar. Siz mənlə döyüşürsünüz, mənlə sözünüz var. Bu uşaq susuzdu. Xuli deyir, orada buskuda yatmışdı, kəmanı əlində idi. Baxdı Ömər Sədə, dedi, bu uşağı mən su verim buna. Dedi, boğazından ya sinəsindən. Dedi, atasın ya balasın. Dedi, istəyirəm Hüseyni yandıram. Özüm vursam əvvəldə çox yanmaz. Bu deyəndə buna su ver. O kəmandan ox ayrıldı. Deyir, neçə quşəsi var idi. Birdən gördü, Əsğərin boğazı yırtdı boğazının dalından. Qan fəvvar eləyəndə qan gəldi Hüseynin əlinə. İmam Hüseyn əleyhissəlam qanı səpdi yüvə. Dedi, Allah bu çətinliyi mənə asan elə. Və səyələmul ləzinə zələmu əyyəmun qələbin yən qələbun.